Kənddən şəhərə qış yarmarkası yenidən fəaliyyətə başladı. Səhər saat 9-dan etibarən fəaliyyətə başlayan yarmarkanın açıldığını eşidən vətəndaşlar isə satış mərkəzini üst tutmağa başladılar. Ya, razıyım, yağ almışam. Belə razıyam ki, qiyməti razı eləyib salıb məni. Amma indi ağzını açanda nə cür çıxacaq da? Keyfiyyət yaxşıdır. Yaxşıdır. Baxıram ki, təzədir, hamısı fikir verirsiniz ki, elə belə baxanda da görsən ki, təzədir. Hiss olunur ki, qalmayır da hələ mağazinlərdə. Yəni, köynən yığıb gətirməyirlər. Yarmarkanın açılışında Kənd Təsərrüfatı Naziri İnam Kərimov, Türkiyənin Azərbaycanda fövqəladə və səlahiyyətli səfiri Erkan Özural, TİKA-nın Azərbaycan ofisinin rəhbəri Teoman Tiryaki, Nərmanov rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəliyev də iştirak edirdi. Rəsmilər yarmarkada yaradılan şəraitlə tanış oldular və fermerlərlə söhbət etdilər. Bu həmçinin bizim fermerlərimiz üçün bayaq vurğuladığımız kimi əlavə bir satış mənbəyidir. Fermerlərimizin məhsullarının Bakı şəhərinə daşınması, logistik dəstək göstərilmişdir. Burada təmin edilən bütün piştaxtalar, o cümlədən tərəzlər hamısı pulsuz formada fermerlərimizə çatdırılırdı və digər dəstək tədbirləri də fermerlərimizə göstərilməkdədir. Məncə həm fermerlərimiz, həm də alıcılarımız bu iki yarmarkalardan da məmnun olacaqlar. Yarmarkanın təşkilində əsas məqsəd bayram ərəfəsində şəhər sakinlərinin kənd təsərrüfatı və qida məhsullarına olan tələbatlarını təbii məhsullarla dolğun şəkildə qarşılamaq və fermerlər üçün alternativ satış kanalı yaratmaqdır. Qeyd edək ki, bütün digər sahələrdə olduğu kimi kənd təsərrüfatı sahəsində də qardaş Türkiyə ilə əməkdaşlıq davam edir. Belə ki, bu dəfəki yarmarka Kənd Təsərrüfatı Nazirliyi və Türkiyənin TİKA təşkilatı ilə birlikdə təşkil olunub. Üreticiden tüketiciyə, köydən kəndə doğrudan doğruya sebzelerin, meyvelerin, gıda maddelerinin aktarılmasını sağlayacak, tüketiciye en uygun fiyatlarla satışını sağlayacak bir pazar yerinin açılışını gerçekleştirdik. TİKA'nın katkılarıyla yapıldı bu. Ben emeği geçen herkese teşekkür ediyorum ve ümit ediyorum ki bu pandemi dolayısıyla ortaya çıkan bu şartlarda hem alıcılar hem de satıcılar açısından güzel bir pazar olur ve burada da bu vesileyle herkes ucuz fiyata kaliteli mallara erişmiş olur. Yarmarkalar 3 yerdə təşkil olunub. Binəqədi rayonu, Nərmanov rayonu və eyni zamanda Xırdalanda. Və xatırladım ki, hazırda olduğumuz yer isə Gənclik metro stansiyasının yaxınlığında yerləşən Nərmanov rayonundakı yarmarkadır. Bu yarmarkalarda fermerlər öz məhsullarını gəlib rahatlıqla satışa çıxara bilirlər. Mən Astara rayonundan gəlmişəm. Kənd Təsərrüfat Nazirliyinin tərəfindən təşkil olunmuş kənd məhsullarının satış yarmarkasında iştirak etmək üçün dəvət olunmuşam bura. Hal-hazırda bu yarmarkaya mən əsasən bal və bal məhsullarını çıxartmışam satışa və sitrus məhsullarım da var. Buradakı təşkilatlar əladır, hər şey yüksək səviyyəsində təşkil olunub, hər cürə xidmət var burada. Məhsulları gətirməkdə çətinlik çəkirsiniz, yoxsa ne? Çətinlik çəkməmişik. Bizim üçün deməli qabaqcadan portal açılmışdı nazirlik tərəfindən, yəni icazəmiz olub və öz məhsullarımız rahat gəlib burada satacaq inşallah ondan köməklər. Öz məhsullarımızı gətirmişik. Yəni yarmarka qiymətinə uyğun olaraq marketlərdən ucuz qiymətə satırıq. Hansı rayondan gəlmiş? Daşkəsəndən. Bəli. Çətinliyimiz yoxdur. Şükür bizə gözəl şərait yaradıblar. Allah köməklərində dursun. Hər şey əladır. Kətilər üçün, sahibkarlar üçün, fermerlər üçün mallarını gətirib satmaq üçün, yəni yaxşı şəraitdir də bu. Şərait yaradıblar, bu yaxşı bir şeydir. Belə yaxşıdır, hələ təzə başlamışıq, gəlmişik, düzmüşük. Yəni inşallah yaxşı olacaq da. Biz də çalışarıq ucuz verək, kənddən mal gətirmişik, çalışarıq ucuz verək. Yarmarkanın təşkilinlə bağlı əvvəlcədən fermerlərə məlumat verilib. Qeydiyyatdan keçmişlər, Aqrar Tədarük və Təsisat Açıq Səhmdar Cəmiyyətinin saytında və o qeydiyyatdan keçən fermerlərin, bilirsiniz ki, karantin rejimi tətbiq olunub ölkədə, həmin fermerlərin paytaxta yarmarkalara məhsul gətirməsi ilə bağlı onlara müvafiq icazələr verilib, portala icazələr yerləşdirilib, onlara nəqliyyat dəstəyi göstərilib və onlar sərbəst şəkildə gəlib məhsullarını gətirib yarmarkaya çıxarıblar. Yarmarkada heç bir ödəniş yoxdur fermerlər üçün, yəni piştaxtalar, tərəzi və digər avadanlıqlar təmin olunublar.
heç bir ödəniş eləmədən və bu da təbii ki, özünüz də müşahidə edirsiniz, qiymətlərə kifayət qədər təsir göstərir. Yarmarkada qiymətlər bazarlardan, supermarketlərdən qat-qat ucuzdur. Bu dəfəki yarmarkada bir yenilik də var. Belə ki, giriş hissədə gördüyünüz belə bir məlumat lövhəsi qurulub və bu məlumat lövhəsində də bütün məhsulların qiymətləri yer alır. Yarmarka dekabr ayının 31-nə dək səhər saat 9-dan axşam saat 6-ya dək fəaliyyət göstərəcək. Təbii ki, yarmarka təşkil olunan zaman pandemiya və sərt karantin rejimi də nəzərə alınıb. Buna görə, aqrar inkişaf könüllüləri də bu prosesə cəlb olunublar.